Bismillahirrahmanirrahim ve bihi nesta'in. İnnehu khayru nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullahi ala a'daihim ecma'in minel an ila liqai yevmiddin nehmaduhu ve nesta'inuh. Keçen defa Allah'ın təkliyine subut ünvanında bir bəhs elədik. Dediyimiz bu oldu ki, eğer desek Allah Ta'ala bir neçə dənə Allah Ta'ala var, bir neçə dənə Allah var, onu bir neçə cürə təsəvvür eləmək olar. Biri bu idi ki, nədir? Hadisələri deyirdi ki, qədim dini təsəvvürlərdə kainatda baş verən ən müxtəlif hadisələrin ayrı-ayrı Allahların ümumi iştirakı ilə xəlq olunduğuna yaxud baş verdiyinə inanırdı. Biri budur ki, onlar deyirdilər ki, hər bir hadisə nədir? Ya ayrı-ayrılıqda, xüsusi Allahlara məxsusdur, ya bütün Allahlar bir yerdə yığışıb bu işi görürlər. İkinci hadisələrin hər biri təsəvvür olunan Allahların birinin tərəfindən yaradılmışdır. Yəni, Allahların hər birinin özünə məxsus sahələri vardır. Ki, bunu da demişdik ki, hər bir hadisəni bir Allah törədir. Yəni, hər Allahın özünə məxsus işi var. Üçüncüsü də yaranmışların hamısı vahid Allah tərəfindən yaradılmışdır. Başqa Allahlar isə dünyanı idarə edirlər, yəni onlar yaradan deyirlər. Üçüncü təsəvvür də bu idi ki, hamısını Allah yaradıb. Amma bu biri Allahlar nədir? Neynirlər? Dünyanın idarəçiliyini, kainatın idarəçiliyini eləyirlər. Onun cavablarında belə deyirdir, hər bir hadisənin bir neçə Allah tərəfindən yaranması qeyri-mümkündür. Hər bir hadisəni bir neçə dənə Allah yarada, bu qeyri-mümkündür. Niyə? Çünki bir neçə yaradanın bir varlığı yaratması, həmin varlığın təkrarən bir neçə dəfə yaranması deməkdir. Əgər bir beş dənə Allah, bir dənə varlığı hərəsi öz növbəsində yaradırsa, onda nədir? Gərək bir dənə varlıq beş dəfə yaransın. Məsələn, mən gərək beş dəfə yaranmış olam. Bu da ki, mən nədir? Beş dəfə yaranmamışam, bir dəfə yaranmışam. Pəs onda hər bir varlığın beş dənə Allahın tərəfindən beş dəfə yaranması batildir. Bu, düzgün olan işdir. Allahların hər birinin özünə məxsus varlıqları yaratması, hər bir yaranmışın öz yaradanından aslı olması deməkdir. İndi ikinci variant bu idi ki, Allah Taalanın hər birisi özünə məxsus olan varlığı neyibdir, yaradıbdır. Onda bunun da mənası bu idi ki, hərə öz Allahının bəndəsidir. Allah hərə öz Allahına tabidir. Başqa təbirlə desək, dünyanın bir neçə yaradanı Allahının olması kainatda bir-birindən müstəqil və tam fərqli sistemlərin mövcud olması deməkdir. Onda gərək sistemlərdə, qanunlarda fərqli olaydı. Əgər, məsələn, günəşə bir Allah baxırsa, aya bir Allah baxırsa, insanlara bir Allah baxırsa, heyvanlara bir Allah baxırsa, onda gərək bir-birindən fərqli sistemlər mövcud olaydı. Vahid sistemə malik olan kainatda bu əlbəttə qəbul olunmazdı. Bu da batildir. Çünki niyə? Biz görürük ki, kainatda bir dənə vahid sistem var və vahid qanun var. Hamısı ona uyğun hərəkət edir. Hamısı bir-birinə uyğun hərəkət edir. Günəş elə hərəkət edir yerin ətrafına, yer hərəkət edir öz ətrafına. Məsələn, günəş öz ətrafında və həm yerin ətrafında, həm ay günəşə uyğun, nəm Venera ona uyğun, hamısı bir-birinə, insanın daxili orqanları, hamısı bir-birinə uyğun. Əgər bunlar müxtəlif Allahlar tərəfindən idrar olunsaydı, bir yerdə bir ziddiyyət çıxardı da. Əleyhisselam məsələnə deyib, buyurur ki, Cilavqana lirəbbikə şərikün lətətkə rüsulə. Əgər sən Allahın şəriki olsaydı, o da bir dənə peyğəmbər göndərərdi. Bu qanunların bir yerində haradasa biraz qarşılıq olardı, haradasa bir fəsad əmələ gələrdi. Yaxşı. İndi biz desək ki, yox, elə bu Allahlar oturub söhbətləşib, elə bir forma təşkil edirlər ki, dəqiq danışıblar, müqavilə imzalayırlar, bunun elə hamısın nədir, elə eləyirlər, uyğun gəlsin bir-birinə nədir, buna da nə ehtiyac vardır. Elə əgər Allahın biri, bunun hamısı Allahdırsa, biri eləyirsə bunun, o birisilərə nədir, heç bir ehtiyac yoxdur. Yaxşı, pəs bu da batildir, necə? Əgər desək, bir təkrarən deyirik, əgər hər bir varlığın özünə məxsus Allahı olsaydı, nədir onda?
Hər bir Allahın da özünə məxsus qanunu olardı. Varlıq aləmində də olan vahid bir dənə qanun bunun nədir? Əksini deyir və bunu batil edir. Yaradanın bir vahid idarə edən Allahların çoxsaylı yaradanın bir vahid idarə edən Allahların çoxsaylı olması da məntiqə uyğun deyil. Üçüncü variantı götürsək ki, məsələn, elə yaradan bir dənə Allahdır. Biz dediyimiz həmin o fatırıs samavati və lərzdir. Amma idarə edənlər bir neçə dənə Allahdır. Bu da məntiqə uyğun deyil. Çünki hər bir yaranmış varlıq bütün varlığı ilə onun yaradandan yaradan səbəbə bağlıdır. Varlıq yaradanına bağlıdır da. Mən necə ola bilər ki, mənə yaradan yaradıb, mənə buraxıb, indi mən başqa bir varlığa bağlı olum. Mən elə, əgər bağlı olmalıyamsa, öz yaradanıma bağlı olaram da, başqa varlığa niyə bağlı oluram? Burada ona təsir edə biləcək heç bir digər varlıq mövcud ola bilməz. İdarə edən Allah idarə etdiyi varlıqda tam mənası ilə vahiddir. Bəli. Bu da başqa yerlərdə, hər bir tərəflərdə, hər bir mövzularda sübut olur ki, bəli, o Xaliq bütün cəhətlərdə o yaratdığına və yaratdığı da bütün şuunatının hamısında o Xaliqinə bağlıdır. Yəni, Xaliq desə bunun Rəbbidir. Xaliq desə bunun ruzu verənidir. Xaliq desə bunun idarə eləyənidir. Də bu Xaliqdir, amma ruzu verəni başqadır. Belə bir mövzu yoxumuzdur. Əgər idarə edən bir qüvvə varsa, bu, mütləq vahid yaradan Allahın izni ilə olmalıdır. Quranda İsa Peyğəmbər barəsində oxuyuruq. Əgər hətta, məsələn, biz desək ki, Allah var və Xaliq də odur, amma idarə edən bir başqası onda da məcburuq neyək? Deyək ki, o idarə edən özü də yenə bu Xaliq və bu yaradana nə olmalıdır? Bağlı olmalıdır. Necə ki, Həzrəti İsa'nın barəsində deyirik ki, mənim Allahın izni ilə neynirdi, quşları quşa bənzər palçıqdan heykəllər düzəldirdi, Allahın izni ilə ona pileyirdi, Allahın izni ilə onlara ruh daxil olurdu, Allahın izni ilə onlar uçurdular. Fəs fərz edək, o işi ki, Həzrəti İsa görürdü, ona Allah onun icazəsini vermişdi, amma bütün şeylərin hamısı Allahın icazəsi iləndir. Fəs bu fərziyə də batildir. Allah yaradandır, İdarə eləyənlər başqalarıdır. Əgər idarə eləyənlər başqaları ola bilməz, deyir ona görə ki, hər bir məxluq öz xaliqinə bağlı olar. Başqasını ola bilməz. Bəzən də bəzi idarə eləyənlər olanda da, onda da onlar da kimin? Allahın icazəsi ilə neynirlər? İdarə eləyirlər. Və sallallahu ala səyyidina və nəbiyyina və alihi tahirin. Hüseyin, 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 Hüseyin.